Akşin qəza keçirməyib. Tamamilə yalandır. Bu sözləri qəza keçirdiyi və reanimasiyaya yerləşdirildiyi deyilən saz ifaçısı Akşin Taryoğlu'nun atası deyib. Yeniçi ağaca açıqlama verən ata oğluna görə qohum-əqrabanın da narahat olduğunu bildirib. Qohum-əqraba zəng edir. Hamısı narahatdır. Deyirəm, qorxmayın, heç nə olmayıb. Zahirşamal qəzaya uğrayan avtomobil fotosu paylaşıb. Aparıcı fotonu Allah kömək olsun Akşinə şərhi ilə paylaşıb. Sosial şəbəkədə izləyicilərdən bəziləri bunu şov xarakterli paylaşım kimi qəbul edib. Əksər izləyicilər isə Akşinə dua edib. Qeyd edək ki, 5-də 5-in bugünkü buraxılışında ansamblın rəhbəri olan Akşin Tariloğlu iştirak etməyib.